Xəlq edib tavrı bizi Adəm ilə Həvvadan, ta ki ayrılmayaq o xaliqimiz Mövladan. Zərridə əhd elədik, əhdə vəfasız çıxdıq, çəkmədik əlvəli bu fani olan dünyadan. İbrət olsun sənə Nuhun o çətin dövrani, kim ki Allah'a dönüb eyləmədi imani. Qövmə Nuhun özü nifrin elədi, Allah da qəzəb o qəhr ilə göndərdi bəla tufanı. Çox olubdur belə bir hadisələr, möcüzələr, biz vəli almayırıq ibrəti bir zərrə qədər. Həmi Musanın əsası, həmi İsa nəfəsi, axı Qur'anda bizə söylənilib böyle xəbər. Bu siyasətdir bizi parçalayır hilə-kələk, bu siyasətdir bizi parçalayır hilə-kələk. Kimdir Allahidən özgə bizə aləmdə kömək? Əhli İslam'a əgər birdir bu Qur'an-ı Kərim, dini bəs 72 firqəyə bölmək nə gərək? Məyər Allah o Qur'anı bizə vermədimi? Xatəmi ayələrin şərhinə göndərmədimi? Bölünüb firqələrə təfriqə saldıq nə üçün? Həqqü batil nədir aya bizə göstərmədimi? Ey bəşər, yatma bu qəflətdə, oyan, bəsdir, yetər. Bu qədər zülm-i cinayətdən usan, bəsdir, yetər. Kim ki sərraf idisən anın sözünü dərk edəcək, kim ki sərraf idisən anın sözünü dərk edəcək. Aqilə 7 sözün bəsdir, dayan, bəsdir, yetər. Aqilə 7 sözün bəsdir, dayan, bəsdir, yetər.